Novruz bayramı ilə əlaqədar bir çox xeyriyyə aksiyaları keçirilir. Eyni zamanda Aznar şirkəti Novruz bayramı ərəfəsində əsgərləri bayram sovqatı ilə sevindirib. Şirkətin nümayəndələri Şəmkirdəki en saylı hərbi hissədə olublar. Məşhur Grante təbii şirələrinin istehsalçısı Göçə şəhərində yerləşən Teymur Əhmədov adına Aznar Qapalı Səhmdar Cəmiyyəti bu ildə öz ənənəsinə sadiq qalaraq Novruz bayramında ordumuzun əskərlərini yaddan çıxarmayıb. Zavodun məhsulları, Novruz sovqatları, qıda və geyim əşyaları ilə yüklənmiş maşın karvanı Göyçaydan Şəmkirdəki en saylı hərbi hissəyə gələrək əskərlərimizi sevindirib. Ənənəmizə sadiq olaraq hər il olduğu kimi bu ildə Aznar Qapalı Səhmdar Cəmiyyətinin sahibi, tanımış iş adamı Fərhad Teymuroğlu Əhmədov tərəfindən əskərlərimizi zavodumuzda istehsal olmuş meyvə şirələri və Novruz təyamları ilə təbrik etmək bizə tövsiyə olunmuşdur. Biz də ənənəmizə sadiq qalaraq bu işi çox böyük həvəslə yerinə yetiririk. Bu bayram münasibəti ilə bizim hərbi hissəmizə gətirilən bayram sovqatına görə öz adından, hərbi hissənin adından Aznar şirkətinə və onun rəhbərliyinə onunla işləyən bütün kollektivlərin hamısına öz dərin təşəkkürümü bildirirəm. Xatırladaq ki, Grant şirələrinin istehsalçısı olan Aznar Qapalı Səhmdar Cəmiyyəti məşhur iş adamı Avropa Ticaret Sənaye Kommersiya Palatasının üzvü Fərhad Əhmədova məxsusdur. Aznar Qapalı Səhmdar Cəmiyyəti 1969-cu ildən fəaliyyət göstərir və zavod 2007-ci ildə Fərhad Əhmədov tərəfindən yenidən qurulduqdan sonra onun istehsal etdiyi Grant brendli təbii naşirələri ABŞ, Rusiya, Polşa, Almanya, Avstraliya, Yeni Zelandiya kimi dünyanın bir çox ölkələrində məşhurluq qazanıb.